Rusiyanın bütün bölgelerinin sakinleri Arktika zonasında pulsuz torpaq sahəsi almaq hüququ əldə ediblər. Müvafiq qanun fevralın 1-dən qüvvəyə minib. Belə ki, Rusiyalıların 6 bölgədə, Murmansk vilayətində, Nenets Muxtar Dairəsində, Yamal Nenets Muxtar Dairəsində, Kareliyada, Komi Respublikasında və Arxangelsk vilayətində torpaq almaq hüququ var. Ərizə bir və ya ona qədər şəxs tərəfindən təqdim edilə bilər. Məlumata görə indiyədək Arktik hektar yalnız Arktikadakı ərazilərin sakinlərinə verilirdi. Proqramın rəsmi portalında interaktiv xəritə vasitəsilə torpaq sahəsini seçmək mümkündür. Torpağın özəlləşdirilməsi və ya icarəyə vermək hüququ 5 ildən sonra mümkün olacaq. Bildirilib ki, proqram iştirakçıları üçün mövcud olan ümumi torpaq sahəsi 1 milyon hektardan çoxdur. Ən geniş seçim sahəsi 700 min hektardan çox olan Murmansk vilayətində və 337 min hektar Kareliya Respublikasındadır.